Bu seçkilər hamı üçün bir dərs oldu. Fikir verin. Rəcəb Tayyip Erdoğan'a karşı ne kadar büyük bir koalisi formalaşmışdı. Türkiye'nin daxilinde müxalifəti birləşdirdilər, vahid namizətdən çıxış elədilər. Türkiye'nin daxilinde qərblə bağlı olan bütün şəbəkələr, ictimai təşkilatlar, kütləvi informasiya vasitələri Erdoğan'ın əleyhinə kampaniya aparırdılar. Xarici dövlətlərin rəhbərləri, başçıları, Xarici İşlər Nazirləri, Beynəlxalq Maliyyə İnstitutları hamısı çalışırdılar Erdoğan'ın kampaniyasına bir zərbə vursunlar, onu çətin vəziyyətdə salsınlar. Və bütün bu büyük həm daxili, həm xarici koalisiyaya baxmayaraq Türkiyə xalqı öz seçimini etdi. Rəcəb Tayyip Erdoğan qalib gəldi. Bu deməkdir ki, söhbət təkcə Erdoğan'ın şəxsiyyətindən getmir. Bu Türkiyə xalqının seçimidir. Türkiyə xalqının iradəsidir. Və bütün dünya artık bunu kabul etməlidir. Bununla barışmalıdır. Və seçkilər başa çatandan sonra mən gördüm ki, son dəqiqə kimi Rəcəb Tayyip Erdoğan'a karşı kampaniya aparan, onun seçilməsini arzulamayan, istəməyən bir çox dövlətlərin, liderləri növbəyə dayandılar üçün Erdoğan'ı təbrik etmək üçün. O şəxəyə baxanda mən artıq anlayıram. Bu da geosiyasi proseslərin vacib bir nöqtəsi oldu. Bir dönüşü oldu. Artık bütün dünya farkı yoxdur. Onlar seçkilərdə hansı mövqedən çıxış edirdilər. Yeni Türkiyənin maraqlarını nəzərə almalı olacaqlar. Müstəqil geopolitik güc mərkəzi olan Türkiyə ilə razığa gəlməli olacaqlar. Və Erdoğan'a gələn hər bir təbrikdə mən bu sözləri eşidirdim. Biz sizlə əməkdaşlıq etməyə hazırıq. Təbrik edilənlərin arasında bir-birinlə müharibə aparan Zelenski və Putin var. Bir-birindən böyük rəqabət aparan Çinin lideri və ABŞ'ın lideri var. Demək olar ki, hamı indi Türkiyə öz münasibətini bildirməyə çalışır. Və hətta məlumat yayılıb ki, Türkiyə prezidentinin inaugurasiyasına, yəni and içmə mərasiminə çox böyük nümayəndə heyətləri gələcəklər bütün dünyadan. Hətta Rusiya prezidenti və Ukrayna prezidenti də Rəcəb Tayyip Erdoğan'ı təbrik etmək üçün Türkiyə səfərə hazırlaşırlar. Düzdür. Eyni vaxtda yox, ayrı-ayrı günlərdə gələcəklər.